Səhiyyə sahəsində görülmüş işlər öz nəticəsini verir. Çünki bizim bütün göstəricilərimiz müsbətə doğru dəyişir. İnsanların ömrünün uzunluğu artır. Həyatın keyfiyyəti yaxşılaşır. Uşaq ölümü, ana ölümü azalır. Azərbaycan, səhv etmirəmsə, yeganə ölkədir ki, burada dövlət hesabına hər bir vətəndaş ildə bir dəfə pulsuz müayinədən keçə bilər. Və hər il 5 milyondan çox Azərbaycan vətəndaşı müayinədən keçir və artıq öz sağlamlığı ilə, səhhəti ilə bağlı bütün bilgiləri alır. Və bu, bizə imkan verir ki, xəstəliklər vaxtı-vaxtında müəyyən edilsin və lazım olan müalicə də təyin edilsin. 5 milyondan çox insan hər il pulsuz dövlət hesabına müayinədən keçir.